mən istərdim söhbətimizə həyatımızın bugünkü mənzərəsinin təhlili ilə başlayaq. Bugünkü mənzərəni təhlil eləmək üçün biz bir qədər geriyə, deyək ki, demokratik qüvvələrin hakimiyyətə gəldiyi dövrə qayıtmalıyıq. O şəraitin bir görünən tərəfi vardır, yəni siyasi şərait və s. Bir də görünməyən, yəni o təsərrüfat tərəfi ki, bir qədər az nəzərə çarpırdı. Nəzərinizə çatdırım ki, yəni bu şəhər təsərrüfatının artıq bir neçə aylarda işləyirik, bir 7 aya qədər. Yəni sizin nəzərinizə çatdırım ki, şəhər təsərrüfatı çox acınacaqlı vəziyyətdə idi. Əhalinin sosial problemləri, yəni bu kompleksdir, yəni burada o geniş baxmaq olar. Sonra bu şəhərdə nəqliyyatın bərbat vəziyyətdə olması, şəhərin sanitariya vəziyyətinin bərbat vəziyyətdə olması. Ümumiyyətlə şəhərin, o, bilirsiniz, şəhərin bir var, üstü bir də var, onun kommunikasiya xətləri yerin altında. Şəhərin kommunikasiya xətlərinin vəziyyəti. Bax, bunlar hamısı çox acınacaqlı vəziyyətdə idi biz, o, deyək ki, hakimiyyətə gələn dövrdə. Ona görə də bax, bugünkü şəraitə də mən sırf təsərrüfatçılıq baxımından deyirəm ki, bugünkü şəraiti də indi o problemlərin bir qismin, böyük bir qismi aradan qaldırılıb, lakin təbii bizim imkanımız yox idi onların hamısını birdən aradan qaldırmaq. Tutaq ki, Bakı şəhərində 90 minə qədər əhali mənzil növbəsində idi biz hakimiyyətə gələndə. Çalışmışıq qismən o, məsələn, o problemi həll istiqamətində müəyyən işlər görülüb təbii. Lakin bu birdən-birə biz özümüzlə 90 min mənzil axı gətirə bilməzdik. Məsələn, tutaq ki, rayonun 246 kilometr su xətti var. İstismar müddəti 2 qat, 3 qat, yəni başa çatıb, ötüb. Bunları dəyişdirib, təmir eləmək mümkündür, bunlar tamamilə dəyişdirməlidir. Şəhər üzrə isə bu xətlərin uzunluğu 3000 kilometrdən artıqdır. Yəni bunlar hamısı istismar müddəti başa çatmış xətlərdir, bunları təbii təmir eləmək mümkündür, hamısı dəyişdirilməlidir. Bunlar isə güclü vəsait tələb edir, vəsaitin də vəziyyətini bilirsiniz, biz də müharibə eləyirik. Yəni əsas, yəni bax, bütün bunlara baxmayaraq, yəni böyük işlər görülüb, bunları ayrıca geniş şərh eləmək olar və təkcə bir faktı demək istəyirəm ki, son 20 ildə görülən iş qədər, deyək ki, o kommunikasiya xətlərinin dəyişdirilməsi, qışa hazırlığın gedişi və s. Təkcə son 20 ildə görülən iş qədər, təkcə bu ilin yayından indiki dövrə qədər iş görülüb və iş davam eləyir və bu proses davam edir. İndi yaz qabağı planlaşdırılıb şəhərdə böyük asfaltlama işləri və s. Yəni, böyük perspektivə planlar var. Təsərrüfat baxımından situasiya bir qədər yaxşı olmasa da yaxşılığa doğru tendensiya var. Siz təsərrüfat məsələlərindən danışdıq, ancaq cəmaatin gündəlik həyatı ilə bağlı bu iqtisadi çətinliklər də var, ərzaq təminatı ilə bağlı. Bax, bu iqtisadi çətinliklərdən biz nə yolla və nə vaxta kimi qutara bilərik? Deməli, siz çox doğru toxundunuz məsələyə. Əhalinin gündəlik tələbatı var ki, məsələn, ərzaq tələbatıdır, nəqliyyat vasitələrindən istifadə eləməsidir, onların, deyək ki, o kommunal şəraiti evlərində istiliyin olub-olmaması, suyun gəlib-gəlməməsi və s. Bax, bu problemlər də var. Bunun bu istiqamətdə müəyyən böyük işlər görülür. Yəni bu şəhərə, ümumi şəhərə aiddir. Yəni biz də şəhərin tərkib hissəsi kimi mən bu məsələyə toxuna bilərəm. İndi nəqliyyat problemi aradan qaldırmaq üçün bu prezidentin şəxsi nəzarətindədir. İstənilən qədər vəsait ayrılıb. Nəqliyyat problemini aradan qaldırmağa imkan var. Bu yaxınlarda o mənə elə gəlir ki, aradan qaldırılacaqdır. Tutaq ki, ərzaq təminatı istiqamətində çox böyük şəhərdə iş görülüb, o cümlədən rayonda da. Bilirsiniz, ərzaq iki xətlə indi daxil olur. Bir var dövlət xətti ilə, bir də var kommersiya strukturları vasitəsilə. Biz hər ikisinə diqqət yetiririk ki, bilirsiniz, bir var, baha da olsa ərzaq olmalıdır və o bolluq da ucuzluğu yaradır. Bu istiqamətdə böyük işlər görülür. Əhalinin talonla təminatı, verilən talonların ərzaqla təminatı, bu ilin sonuna qədər azacıq kəsirimiz qalmışdı, o kəsirlərdən qaldıracağı. Bütövlükdə vəziyyət ağırdır bu istiqamətdə, amma çox böyük işlər görünür və gələcəyə ümid verici baxmaq olar. Yəni, böyük, bilirsiniz, dövlət katibi o çıxışında da göstərdi o gün. Ərzaq ehtiyatı kifayət qədər var, taxıl ehtiyatı var. Yəqin ki, yaxşı olmaz. Sahib bəy, biz ərzağın çox hissəsini kənardan alırıq və müəyyən xammal ehtiyatlarımız var. Bu ehtiyatları satırıq və əvəzində ərzaq məhsulları alırıq. Mən istərdim deyəm ki, biləm ki, bax, sizin rayonda da bu ərzağın müəyyən sahələri üzrə istehsal müəssisələri var.
bu müəssisələr necə istehsal edirlər? Özləri müəyyən miqdarda məhsul istehsal edə bilirlərmi? Və bunu artırmaq üçün siz nə kimi işlər görürsünüz? Məsələn, sizdə qarnadı fabrika var, tutaq ki, müəyyən bu səbkili fabrikalar var. Bax, nə kimi işlər görürlər ki, onlar öz istehsalını artırsınlar? Qənnadi fabrikində vəziyyət bir qədər mürəkkəbdir. Onların aldığı xam malın böyük hissəsi kənardan gəlir. Qatlaşdırılmış süddən tutmuş, şəkər tozuna qədər və s. Ona görə bu yaxın şokolad məsələn istehsal eləyə bilmirlər. Vəziyyət onlarda doğrudan da çətindir. Onlar maksimum çalışırlar o bu birbaşa bağlaşmalar yolu ilə digər vasitələrindən. Bir qədər tarazlaşdıra biliblər istehsalı son vaxtlarda və orada yüksəlmə hiss olunmaqdadır. Və onların planları var və indi çalışacaqlar ki, o əvvəlki istehsal gücünə çatmaq üçün müəyyən işlər görülür orada. Yasamal rayonu şəhərimizin ən böyük, ən ağırlı rayonlarından biridir. Siz də bu rayonda işləmişsiniz və təbii ki, buradakı vəziyyətdən yaxşı xəbərdar idiniz. Üstəlik, idarə etmə işində də elə bir təcrübəniz yox idi. Bax, bu vəzifəyə gələndə ən çox kimə və nəyə güvənirdiniz? Elə əvvəl idarə etmədən başlayıb. Bilirsiniz, idarə etmə özü bir böyük elmdir və bu elm öyrənilməyib bizdə indiyə qədər. Tutaq ki, idarə etməni biz əgər təsəvvür eləyiriksə, o bu amiranəlikdir, tələb eləməklə, qışqırmaqla və s. onda bu idarə etmə deyil və idarə etmə əgər selektorun knopkalarını basmaqsa, mən onu bir günə öyrəndim. Sahib Məmmədov 1962-ci ildə anadan olub. 1982-ci ildən 92-ci ilə dək Bakı Şəhər Tunel Tikintisi İdarəsində işləyib. 1992-ci ildə Bakı Dövlət Universitetinin Coğrafiya Fakültəsini bitirib. Azərbaycan Xalq Cəbhəsi, Yasamal Rayon Şöbəsi Məclisinin sədri, Azad Həmkarlar İttifaqları Konfederasiyası Təşəbbüs Qrupunun üzvüdür. 1992-ci ilin iyul ayından Yasamal Rayon İcra Hakimiyyətinin başçısıdır, evlidir. İdarə etmək işə böyük bir, mən yenə də deyirəm, böyük bir elmdir və biz o elm bizdən əvvəlkilər də bilmirdi və biz də təbii təcrübəsiz idik. Amma müəyyən biz artıq təcrübə toplamışdıq. Yəni biz böyük o təşkilatlara rəhbərlik eləyirdik, rəhbərlərindən biriydim. Məsələn, tutaq ki, mən cəbhənin xalq hərəkatında inkişaf iştirak edən zaman müəyyən təşkilatçılıq işləri görmüşdük. Mən rayon şöbəsi Xalq Cəbhəsinin məclisinin sədri idim. Bundan əlavə Müstəqil Həmkarlar İttifaqları Konfederasiyasının təşəbbüs qrupunun üzvü idim və prezident seçkiləri dövründə dairə seçki komissiyasının sədri olmuşam. Bütün bunlar hamısı bizim idarə etmə təcrübəsidir. Bu və ya digər şəkildə. Artıq yəni mən ilk dəfə burada birinci müavin işlədim və o işlədiyim o qısa müddətdə mənə çox şey öyrətdi. Və dediniz, nəyə güvənirdim? Yəni, təbii, birinci növbədə özümə və məni bura təqdim edən o siyasi qüvvələrə, Xalq Cəbhəsinə, ikinci də bizim yəni, ümumi xəttimizə arxayın idim və əmin idim ki, tez bir vaxtda qavrayacaq bu işi və təcrübə göstərdi ki, təsərrüfat işin qavramaq. Bir də istehsalatdan gəlmişəm axı mən. İstehsalat, böyük istehsalat təcrübəm var mənim. Və bu da mənə kömək elədi böyük. Siz dediniz ki, Xalq Cəbhəsinə güvənirdiniz, bir qolda budur. Və bugün mən bilmək istərdim ki, Xalq Cəbhəsi ilə iqtidarda olan bir qüvvə kimi sizin münasibətləriniz necə qurulub? Ən yaxşı münasibətlər, mən üzr istəyirəm, hamı bilir, o cəbhədə də demişəm, hətta hakimiyyətdə olanlar da bilir. İki halda mən vəzifəni sorğusuz, sualsız tərk eləməyə hazıram. Birincisi, bəy əgər çağırıb deyərsə, ikincisi də rayon şöbəsinin məclisi mənə etimadsızlıq göstərərsə. Yəni, biləsiniz, Xalq Cəbhəsinin rayon şöbəsi bizim təsərrüfat işimizə qarışmır. Ya bununla belə onlar çox böyük arxadır, dayaqdır. Bizə hakimiyyətə gələn vaxtda, bilirsiniz, onun seçkili orqanları, idarə heyətinin üzvləri heç biri gəlmədilər hakimiyyətə. Biz, hətta burada məsələn, mən başçı gələndə müavinləri biz dayaq dəstələrinin sıravi üzvlərindən götürdük. Yəni, indi də bax, o böyük siyasi qüvvədir, indi də öz sözünü deyir, indi də bizim rayonda xalq ona inanır, müəyyən təsir qüvvəmiz var və mən inandırım ki, sizi bizim yəni, icra hakimiyyəti ilə, yəni deyək ki, hakimiyyətdə olanlarla o cəbhədə olanlar arasında ən xoş, ən yaxşı münasibətlər deyərəm ki, Respublikada bizdədir və bunu yoxlaya da bilərsiniz, qalmadır. Bugün siz işlərinizi qura bilmişsinizmi? Başqa sözlə desək, rayonun sosial-iqtisadi mənzərəsi sizi qane eləyirmi? Təbii, sosial-iqtisadi mənzərə bizi qane eləyə bilməz. Bilirsiniz, böhran davam edir bütövlükdə ölkəmizdə, respublikamızda. Və bu böhranın içərisindəyik biz. İndi bizim ən başlıca vəzifəmiz sabitləşmə yaratmaqla.
sonra isə inkişaf və bu istiqamətdə müəyyən işlər görülür. Bu işlər əsasən nədən ibarətdir? Sizin nəzərinizə çatdırım. Bax, biz özümüz üçün yaxşı bir upravlin mexanizasiya yaratmışıq. Mexanizasiya və nəqliyyat idarəsi. Axırıncı iki ay ərzində bu idarəyə 10 maşın almışıq. Bir 15-20 gün ərzində bir 7-8-ində alacaq. Bizim artıq özümüzün zilimiz, su maşınımız, özümüzün traktorumuz, belarusumuz və s. varımızı. Bu maşın mexanizm bizə o qədər böyük köməkli göstərir ki, bizim işlərimizdə, sanitari işlərimizdə, abadlıq işlərimizdə, rayonun təsərrüfat hesablı təmir tikənti idarəsinin bəzi spesifik işlərində bizə çox böyük köməkli göstərirlər. Hal-hazırda rayon mənzil kommunal təsərrüfat idarəsinin nəzdində həyətlərin və səkilərin cari təmiri üçün asfalt basma idarəsi, sahəsi düzəltmişi, təşkil eləmişi. Bu idarədə artıq, bu sahədə artıq rayon ərazisində işləməyə başlayıb, həyətlərdə, bacalarda və s. Çatışmamazlıqlar var, bu çatışmamazlıqların hamısını bilirik, bunların üzərində biz artıq işləyirik. Əsas, açınlı deyim sizə, müstəqillik bizə o qədər böyük köməkli göstərir ki, bizim işlərimizə nə yuxarıdan, nə şəhər icra hakimiyyətindən bizə müəyyən məsələlərin həllində yuxarıdan göstərişlər verilən də yoxdur ki, mütləq nəyəsə necə eləməliyik, mütləq bu işi belə görməli və yaxud başqa cür eləməliyik. Qarajları balkonlara görə gecə gündüz də başımız ağrıdan yoxdur. Üzr istəyirəm, ona görə də bizim işlərimizdə sakit, biz təsərrüfat idarəsi, onun kommunal təsərrüfat sahələri gündəlik icra hakimiyyəti və onun qarşısında duran məsələlərlə məşğuldurlar. Nəinki Yasamal rayonunda, ümumiyyətlə Bakı şəhərinin yollarında axır zamanlar çox böyük qazıntıların sayı artıb, yolların keyfiyyəti nəsə daha pis vəziyyətə düşüb. Bilirsiniz, o nədən ibarətdir də, tək götürək bizim rayonum. Bax, dünənləri bizdə 38 dənə axıntı qeydə alınıbdır. Həm kanalizasiya xətti üzrə, həm Bakı şəhər su şəbəkəsi ilə əlaqədar olar, 38 dənə. İnandırım siz, bu axıntıların yollara o qədər böyük ziyanı dəyir ki, bu axıntıları da qarşısında 1, 2, 5, 3 günə alınması mümkün deyil. Yəsəsinə, asfalt keyfiyyət etir, yolların keyfiyyət etir, bu qazıntılar rayonda olan qazıntıların sayı artır. Vaxtı-vaxtında bu qazıntıların üzəri örtülmür. Vaxtı-vaxtında cari və əsaslı təmir işləri bu yollarda aparılmır. Ona görə də yollarımız belə bir vəziyyətə gəlib çıxıb. İntihası, ancaq onu da qeyd eləmək lazımdır ki, siz yəqin ki, bizim İnşaatçılar prospektində, keçmiş Nərimanov, indiki Əzizbəy prospektində, Şıxəli Qurbanovdur, Qubanov, Cəfər Cəbalı küçələrində olan asfalt örtüyünün keyfiyyətini yəqin fikir veribsiniz. Keçən illərə nisbətən indi daha keyfiyyətli, daha yaxşı asfalt örtüyü var. Biz bura gələrkən əsas işimizi çalışdıq ki, bir neçə, ümumiyyətlə bizim işimiz çox şaxəlidir, çalışdıq ki, əsas istiqamətləri götürək. Bu da rayonun sosial problemlərini həll etməyə cəhd. Mən sizə bir neçə rəqəm deyim. Deməli, bizim rayon da 4487 ailə mənzil növbəsindədir. Bunlardan, mənzil növbəsi bizə 60-cı ildən başlayır, təsəvvür edirsiniz, çox dəhşətli, həmişə bizim rayona özgə gözlə baxıblar, bilirsiniz. Hətta burada sırf müsəlman rayonu olub burada, daha çox, deyək ki, ermənilərin az yaşadığı rayon olub. Həmişə mənzil bölənlər də olub orada, bilirsiniz, Bakı Şəhər İcra Komitəsində olublar bir növ ermənilər və s. digər millətlər nümayəndələr. Ona görə bu rayona fikir vermirlər. Bu rayonda yığışıb o problemlər üst-üstə qalıb. Təsəvvür edin, 60-cı ildən mənzil növbəsində duranlar hələ mənzil ala bilməyib. 70-ci illər mənzil ala bilməyib. Və biz çalışdıq bu istiqamətdə müəyyən işlər görək. İkinci ən böyük istiqamət, bilirsiniz, Yasamal rayonu böyük rayondur, həm də köhnə rayondur. Burada sanitariya vəziyyəti çox pis vəziyyət, acınacaqlı vəziyyətdə idi. Çalışdıq ikinci ki, rayonun abadlaşdırılması və sanitariya vəziyyətinin normallaşdırılması. İkinci bir istiqamət bu oldu. Sonra biz təbii çalışdıq ki, ticarətdə bir müəyyən irəliləyiş olsun və bunun da həllini sonra gördük ki, ticarətdə təzyiq metodu mümkün olan metod deyir. Biz, yəni də deyirəm, bu ümum respublika səviyyəsində həll olunmalıdır. Sahibkarlığın inkişaf etdirilməsi istiqamətində müəyyən addımlar atdı.
Sahib bəy, bugün deməli biz yeni cəmiyyət qurmağa başlamışıq və təbii ki, yeni cəmiyyət quruculuğunda islahatlar lazımdır. Bugün hansı islahatların gecikdirilməsi və Milli Məclisdə hansı qanunların qəbul edilməsinin ləngidilməsi sizin işinizə mane olur? Mən bayaq dedim, yəni biz doğrudan da o təsərrüfat işləri, böyük təsərrüfat işlərinə məşğuluq, amma bütövlükdə bunlar cari işlərdir. Tutaq ki, bərpa olunması, təmir olunması, qışa hazırlıq, yəni bu və s. amma əslində biz gəlmişdik hakimiyyətdəki güclü radikal islahatlar aparaq. Bu radikal islahatları həyata keçirə bilmirik biz və təbii onun ona da mane olan ən böyük əngəllərdən biri deyək qanunlar toplusunun olmamasıdır və islahatlara başlamamağın yəni gecikdirilməyin obyektiv səbəbləri var, onların da ən böyüyü müharibədir. Bununla belə biz bu islahatlara getməliyik, idarə etmə dəyişməlidir, iqtisadi münasibətlər dəyişməlidir, ona müvafiq olaraq idarə etmə dəyişməlidir. Yəni, bütün bunları biz məqsəd kimi qarşımıza qoymuşuq, getməliyik də və gedəcəyik də bu yolu. Sadəcə olaraq bugün bəzi ləngimələr bizə mane olur. Bu da bayaq qeyd elədiyim kimi, yəni Milli Məclis tərəfindən bəzi qanunların qəbul olunması və yaxud bəzilərinin tez digərlərinin gecikdirilməsi. Əgər yadınızdadırsa, bir vaxtlar bələdiyyə mülkiyyətinə haqqında qərar layihəsi müzakirə olundu və o Milli Məclisdən keçmədi. Keçmədi və özə şəxsi motivlər əsasında keçmədi. Yəni, bunu uzun şərh eləməyə ehtiyac yoxdur. Yəqin ki, bilirsiniz. Amma bu özəlləşmə istiqamətində sonra ən böyük addım olacaqdı, birinci pillə kimi olacaqdı. İqtisadi münasibətləri dəyişdirmək istiqamətində böyük addım keçmədi. Bu yaxınlarda Milli Məclis tərəfindən özəlləşmə haqqında qanun qəbul olunub və bunda da bir sıra ziddiyyətlər var ki, tutaq ki, yerli hakimiyyətlə orqanları demək olar ki, bu işdə iştirak etmir. Və bu gələcəkdə çox böyük belə əngələ törə, maniyyə səbəb ola biləcəkdir. Və digər qanunvericilik aktlarının qəbul olunmaması. Əsas maniyyə mən bunu hesab edirəm və digər maniyyələr də var. İndi bu yaxınlarda biz bilirik ki, artıq bizim iqtisadçılar güclü şəkildə işləyir, bu islahatlar başlanılmalıdır. Ümid edirəm ki, bu islahatların başlanğıcı yaxın vaxtlarda olacaq və bu çox ciddi xarakter olacaq, sürətlə davam edəcək. Biz buna hazırlaşırıq. Siz bələdiyyə mülkiyyəti dediniz və bugün sizin vəzifəniz rayon icra hakimiyyətinin başçısıdır. Bugünkü rayon icra hakimiyyətinin başçısı ilə gələcək bələdiyyə rəislərinin işində hansı fərqlər var? Ümumiyyətlə bilirsiniz, bu ərazi inzibati quruluşu dünyada və onun idarə etməsi dünya ölkələrində müxtəlif cürdür. Və bizdə də əvvəllərdə bilirsiniz, sovetlər olub, yəni indi isə icra hakimiyyətidir. Bu, yəqin ki, bunda dəyişiklik olacaq, bu müvəqqəti əsasnamə ilə tənzim olunur. Mən belə hesab edirəm ki, deyək ki, icra hakimiyyətinin başçısı və yaxud onun mer də deyirlər, nə bilim, vali və s. adın nə qoyursunuz qoyun, bunlar hamısı bütün dünyanın əksəriyyət ölkəsində olduğu kimi gələcəkdə yəqin ki, seçki ilə olmalıdır. Və eyni zamanda bununla yanaşı, mən hesab edirəm ki, bununla yanaşı seçkili bir orqan da olmalıdır. Tutaq ki, bizdə Xalq Deputatlar Soveti idi. Ola bilsin, bunun formasını dəyişdirmək lazımdır, azaltmaq lazımdır və s. Hər halda hər hansı bir seçkili qərar qəbul etmək üçün hər hansı bir seçkili orqan olmalıdır və icra orqanı, deyək o, icra hakimiyyəti, mer, bələdiyyə rəisi nə olursa olsun, bax, bu da onu icra etməlidir. Bax, bu hakimiyyət bölgüsü gələcəkdə mən bu cür təsəvvür edirəm ki, yəqin ki, parlament seçkilərindən sonra bu məsələyə qayıdılacaqdır. Yəni, mən belə hesab edirəm. Tahir bəy, bugün şəhərimizə kommersiya mağazaları götürüb gedir. Bunların böyük bir qismi də sizin rayonda yerləşir. Yöndəmsiz butqalar, köşkülər, xırda dükanlar, demək olar ki, şəhərin ansamblını pozur. Və bu mağazalar əlbəttə vacibdir. Olmazmı bunlar şəhər estetik cəhətdən gözəl, bir tipli layihələr əsasında tikilsin, aparılsın? Çox düzgün deyirsiniz. Şəhər icra hakimiyyətinin başçısı Rauf Gülməmmədov göstəriş verdi bizə. Ümumiyyətlə, bu çox planlaşdırılmış şəkildə həyata keçirməyə başladıq. İndi o butqaların bir çoxu bizim rayonumuzda artıq yoxdur. Deyək ki, 100-dən artıq butqanı götürmüşük biz.
Və həmin butkaları da yerləşdirdik ki, bilirsiniz, böyük bir geniş sahədə Qara Bazar, Talkuçka deyilən yer tikilib, həmin yerdə yerləşdirilib, həmin butkaları kənara atmadıq. Və bu istiqamətdə iş davam edir və bu, biz get-gedə bu butkaların, yöndəmsiz butkaların, dəmir butkaların hamısını götürəcəyik. Bununla belə, bilirsiniz, bunlar rayonun və bütövlükdə şəhərin arxitektura quruluşuna çox böyük xələl gətirirdi. Lakin bunların hamısı qərarla verilib, onların hamısının sərəncamı var və s. Onlar çox haqlı tələb edirlər ki, bəs biz bunu qanunlu yolunu almışıq, yerləşdirmişik və s. Bu məsələnin bir tərəfi, ikinci bir tərəfdən də ümumiyyətlə ticarəti, axı biz, yəni getdiyimiz quruluş budur, genişləndirməyə istiqamətində gedirik, sahibkarlıq inkişaf edirik və s. Ona görə də biz bu cür prizmadan çıxış etdik ki, və onların özünə də söz verdik ki, sizi biz yerləşdirəcəyik rayonumuzun ərazisində, müxtəlif yerlərdə, bizim memarlıq üslubunda çox qəşəng ticarət cərgələri tikilməklə. Onlardan biri artıq başa çatmaq üzrədir, universitet yaxınlığında Firudin Ağayev küçəsində çox qəşəng alınır və planımızda var inşaatçılar metrosunun üstündə, Zərdabi küçəsində və s. bir neçə yerdə artıq şəhər rəhbərliyi ilə razılaşdırılıb, elə ticarət cərgələrinin yerləşdirilməsi. Daşdan qəşəng memarlıq üslubunda tikilir, reklamlar yerləşdirir və s. Çox qəşəng alınacaqdır. İki qaldı yeni yasamal massivinə. Bizdə ümumiyyətlə massivlər sağlığında bir çox şeylər unudulur. Bu ənənəvi haldır, o cümlədən sosial obyektlər və s. Və bilirsiniz, yeni yasamal tikilməkdə davam edir. Buranın çoxlu problemləri var. Deyək ki, nəqliyyat, yollar bərbat vəziyyətdədir. Bir sıra sosial obyektlər düzdür. Məktəb və uşaq bağçası var orada. Sosial obyektlərin olmaması, mağazaların tutaq ki, kolxoz bazarının və s. Bu istiqamətdə biz iş görürük. Yəni, bunu bir hissəsini dövlət, deyək ki, sifarişləri ilə hesabına, tutaq ki, dövlət müəssisələri yaratmaqla, digərin isə bu vəziyyətə kömək eləmir. Siri sahibkarları ora cəlb edək ki, tutaq ki, bəzi sosial obyektləri orada sahibkarlar özləri yaratsın. Ən zəruri məhsulların, deyək ki, bazar tikintisidir, obrisidir, obrisidir. Bu istiqamətdə müəyyən işlər görülür. Amma bütövlükdə o massivin böyük problemləri var. O problemlər kompleks həll olunmalıdır. Ümumi şəhər problemidir. Deyək, rayonun problemi çərçivəsindən çıxır, daha qloballaşır. Sahib, bu yeni yasamal bizim yeni salınmış yaşayış məhəlləsidir. Ancaq sizin rayonda keçmişdən miras qalmış Sovet küçəsi var. Uzun illər bu küçənin sökülməsi və oradakı əhalinin yeni mənzillər verilməsi barədə söz söhbətlər gedirdi. Ancaq son vaxtlar bu danışıqlar da yoxdur. Bu barədə nə fikirdir? Bu, indiki Nərimanov küçəsini yəqin deyirsiniz. Sovet, məşhur Sovet küçəsi. Yəqin ki, bir 20 il bundan qabaq hamının yadındadır oranın. Şəhərin baş planının əsasən ora sökülməli idi, orada çox baş planının əsasən uca mərtəbəli binalar tikilməsi və s. planlaşdırılmışdı və o plan hələ də qüvvədədir və bu da indi bugün bizim işimizə mani olur. 20 ildən artıqdır ki, həmin o ərazidə o evlərə nə əsaslı, nə cari təmir eləyə bilmir, vəsait ayrıla bilmir, çünki o sökülmə zonasıdır. Əvvəl sökməyə də onu başlayarkən o vaxt imkan, güc çatmadı, indi daha mürəkkəbləşib vəziyyət. Bütövlükdə həmin o həmin rayonun, deyək ki, ərazinin yenidən qurulması məsələsi, rekonstruksiya işi qüvvədə qalır və yəqin ki, bu həyata keçiriləcək, hal-hazırda isə buna. Və qismən həyata keçirilir, orada monolit binalar tikilir və s. Bütövlükdə isə orada hansı ki, o həcmdə gözlənilirdi işi, intensivliyi, o intensivlik yoxdur. Son vaxtlar icra başçılarının haqqında çox yazırlar. Xüsusən onları öz qohumlarını vəzifəyə gətirməkdə günahlandırırlar. Təkcə qohumbazlıqda yox, bəzən deyirlər, tutaq icra hakimiyyəti başçıları, nə bilim mən, əvvəlkilərdən pis olublar, əyri yollara girdilər və s. Yəni, bunu, bilirsiniz, bir var şayə, böhtən, bir də var faktlar. Məsələn, faktlarla götürüb sübut eləmək olar ki, hansısa icra hakimiyyəti başçısı hakimiyyətə gəlməmişdən əvvəl, hansısa qohumu vəzifədə döyürdü, indi vəzifədədir. Bunları yoxlamaq çox asandır da, bunlar faktdır. Yəni, onu yoxlamaq olar, mənim qohumlarımın içərisində heç kim mənim olduğum dövrdə vəzifə almayıb, vəzifəyə getmək yoxdur və elə bir ehtimal da yoxdur və mən onlara da, əgər müraciət olunsa belə, onlar məni yaxşı tanıyır, yəqin ki, kömək eləyə bilməyəcəm. Yəni, ona görə məndə belə bir problem yoxdur, bunu bizim, hamıdan yaxşı bizim cəhbəçilərimiz bilir. Elə ona görə də, elə bizim mehriban ünsiyyətimizin bir tərəfi də ondan ibarətdir ki, onlar mənə həddindən artıq inanır və kömək edirlər.
Sahib bəy, əgər qohumlarınızı vəzifəyə gətirməmişsinizsə, onda bugün siz kimlərlə işləyirsiniz? Ümumiyyətlə biləsiniz, biz kadrları deyək ki, seçərkən, təyin edərkən, əsas onların başlıca keyfiyyətlərin, məsələn, deyək, onların saflığın, mütəxəssis keyfiyyətin və intellektual səviyyəsini əsas götürməyə çalışırıq. Və deyək ki, kadrların tapılmasında baza rolu mənim üçün oynayıb xalq cəbhəsinin rayon şöbəsi. Baxmayaraq ki, bizdə işləyənlərin əksəriyyəti heç cəbhəçi olmayıb. Bununla belə onların tapıb müəyyən olmasında müəyyən onların köməyi olub bizə. Kadrların içərisində müxtəlif elmi, müxtəlif sahələrini əhatə edən şəxslər var bizdə. Mən çox belə inamla deyərəm ki, mən öz aparatımla birgə istənilən elmin müxtəlif sahələrində deyə idarə etmədə, nə bilim, iqtisadiyyat üzrə, bütün sahələr üzrə biz kimlərləsə dialoqa hazırıq. O bizi irad tutanlar, nə bilim, səriştəsizlikdə günahlandıranlar da istənilən səviyyədə biz dialoqa hazırıq hətta. Yəni mən o qədər öz aparatımdan belə arxayla bilirəm. Onların içərisində keçmiş dövrdən işləyənlər də var, qalanlar da var. Onların biz mütəxəssis keyfiyyətin, təcrübəsini nəzərə aldıq, saxlamışıq. Bir mütəxəssis kimi siz öz imkanlarınızdan bu gün daha yaxşı istifadə edə bilirsiniz, yoxsa əvvəllər daha yaxşı istifadə edirdiniz? Bilirsiniz necədir? İşləyən adam üçün bugünün, dünənin, sabahın heç vaxt fərqi olmayıbdır, inanın mənə. İşləyən adam üçün biz həmişə bir məqsəd üçün işləmişik ki, əhalimizin, bizim yaşadığımız şəhər əhalisinin günü güzəranı yaxşı olsun, vəziyyəti yaxşı olsun. İntəzi mənə gəlir ki, mənim axır vaxtlar, mənim və mənim kurasiyamda olan idarələrin axır vaxtda gördüyü işlər daha göz qabağındadır. Biz daha real işlərlə məşğul olmağa başlamışıq. Bu işlər, bilirsiniz, özümüz öz işlərimizdən, bəzi işlərimizdən həzz alırıq. Bax, məsələn, sizə axırıncı iki dənə faktı göstərim. Mətbuat küçəsi 24 nömrəli binada yaşayan yoldaşlar, bir də ki, Mirzə Davud Hüseynov küçəsi 41 nömrəli binada çox acınacaqlı vəziyyət yaranmışdı. İstilik sezonu başlayandan o binalarda istilik alınmırdı. Əslər olsun ki, bizim bəzi təşkilatlar bizə məlumat vermişlər ki, o binalar istilik alırlar. Faktiki 3-4 gün ərzində gecə gündüz özümüz, öz gücümüz hesabımıza, öz upravlin mexanizasiyamız hesabımıza, bilirsiniz, indi şükür Allah, karbimitimiz də var lazım olanda, lazım olanda turbamız da var. Daha qaçmırıq onun bunun yanına ki, sən Allah mənə bir metr turba ver və ya karbit ver. Bilirsiniz, bu adama belə mənəvi cəhətdən o qədər ləzzət eləyir ki, o qədər ləzzət verir ki, zövq verir ki, ona görə də, bilirsiniz, belə işlər, indiki işləmək, indi yoldaşlar da nəsə yaxşı əhval ruhiyyədədirlər, şükür Allah, müharibə zəd qutarsın, mənə gəlir ki, işlərimizə çox böyük dəyişiklər olacaq. İşlərimiz pis getmir, şükür Allah. Boş vaxtlarınızda nə işlə məşğul olursunuz? Boş vaxtlar bizdə ümumiyyətlə olmur. Bilirsiniz, səhər saat 8-dən rayonu gəzməklə başlayır bizim işimiz, ərazini gəzirik və iş bəzən davam edir 11-ə, 12-ə qədər bəzən. Prezident aparatına çağırılır, hətta 12-dən sonra iclaslarda. Və bizdə şənbə, bazar və bayram günləri yoxdur. İşləyirik ona görə demək olar ki, boş vaxt yoxdur. Boş vaxt 1 saat, 2 saat tapılarsa, mən o kütlə qəzetləri oxuyuram. Yəni, sadəcə başqa əvvəlki məşğuliyyətlərimin hamısını tərgizmək. Boş vaxt anlayışı bizim üçün yadlaşıb bir növ. Çox təəssüf. Xoşladığınız o məşğuliyyətlər hansılardır? Xoşladığım məşğuliyyət növləri deyək ki, idmanın müəyyən növləri ilə düzdür, hərəkət yox. Məsələn, tenisdir, bilyarddır və s. belə oyunları həmişə mən xoşlayardım, mütahilə eləyərdim əsasən deyək ki, klassik ədəbiyyatı və yaxud elmi kütləvi bu jurnallara mən abunə olurdum həmişə. Mən özüm ixtisasa təbiətşünasam və mənim o dünyada baş verən o qlobal problemlər maraqlandırır. Çox böyük məmnuniyyətlə mən bu istiqamətdə elmi işlə məşğul olardım. Çox təəssüf ki, mənim vaxtım yoxdur. Sahibə üçün sağ olun. Sağ olun, təşəkkür edirəm.